Salam hörmətli mühəndislər, söz verdiyimiz kimi bu bizim mərmər kəsim aparatımızdır. Bu aparatın yığılışı haqqında şəkillər və videolar paylaşmışıq. Mən müraciət eləmişdim ki, piyesi haqqında məlumat verilmişsə, uşaqların müraciəti olmuşdu, bəli, və üstəgəl işarələri ilə maraqlı oldu. Deməli, proqramı yığdıq, hazırladıq. Düzdür, proqram biraz intellektual və çox şaxəlidir. Biraz beyin işlədici bir proqramdır. Posta proqramın sadəcə olaraq sizə mahiyyəti və asan yollarını sizə izah eləyəcəm. Yəni, proje olaraq izah eləyəcəm sizə. Proje olaraq proqramda ümumiyyətlə layihəyə necə yanaşmaq lazımdır? Deməli, uşaqlar, proqram işləməmişdən qabaq bildiyimiz kimi onun skeleti hazırlanır. Yəni elektrik panosu. Yəni elektrik panosu hazırlanandan sonra deməli ilkin proqramda hazırlanacaq hissə həmişə yadınızda saxlayın manual hissə olur. Bax gördüyünüz kimi mən manual hissəni hazırlamışam. Manual hissədə nədir? Deməli, bütün alarmları işləyirəm, qəza düyməsi, faz qoruma, manual dövriyyəsi, inverter alarmları və irəli və geri. Hətta öz aralarında blok deyirəm ki, irəli və geri ikisi eyni anda bir qəza olarsa bir-birlərinə mane törətməsinlər. Həmçinin X dövriyyəsi, Y dövriyyəsi üçün, Z dövriyyəsi üçün və start mişarın start stopu və gidroforun qoşulması və digər. Deməli manual dövriyyəsini qoşandan sonra artıq biz bu makinamızda irəli, geri və put düyməsində o şeylərin testinə baxdıq. Deməli onu hazırlayandan sonra biz əmin oluruq ki, deməli manual dövriyyəsi hazırdır. Yəni irəli geri bütün hərəkətlər yerindədir. Ondan sonra deməli deməli alarm bölməsini işləmişik burada. Ondan sonra evə get home vəziyyətini işləmişik burada. Ondan sonra analog dövriyyəsi fikir verin burada deməli işləmişik nələri? Manual dövriyyə, avto, çıxışlar, alarm, home, bir də analog bölməsidir. Analog bölməsində də hərəkətlərə görə deməli hər təqə görə move, yəni ötürmə, köçürtmə, word-ə köçürtmə misalını istifadə eləmişik. Ondan sonra keçirik avtonun idarə etməsinə. Avtodan da əlavə bizim ekranımızda belə bir tələb var. Deməli, mərmər kəsimdə 10 hissədən ibarət kəsim uzunluğu var. Yəni 2000-dən 5 dənə, 3000-dən 4 dənə və yaxud da nə isə 10 dənə təq vermişik. Real ölçü, X ölçü də var, Y ölçüsü də var. Real addım hesablanıb və kalibrovka bölməmiz də var, yəni ayarlama bölməsi də var. Ayarlama bölməsində də nələr var? Deməli, X kalibrovka bölməsi var, Y kalibrovka bölməsi var. Deməli, bunlarda da kodlayıcı impuls sayıdır, disk çevirə uzunluğudur. Bir də stolun o biri tərəfində sensor qoymamışıq, sadəcə olaraq enkoderdən limit qoymuşuq. Yəni, o limiti o izə keçə bilməz. Deməli, proqram manuala hazır olandan sonra avto dövriyyəsində başlamışıq nə eləməyə? Avto düyməsinə keçirilir, yəni avto rejimə alınır. Start verilir. Start verilən kimi nə eləyir? Bizdə başla tətikləyir. Başla tətiklədikdən sonra avto startda olur və sonra başlayır bütün əməliyyatlar icra olunmaq. Yəni, bunların hamısını mən bir-birisə danışsam, inandırım sizə ki, nə siz başa düşəcəksiniz, nə də mən sizə fikirlərimi çatdıracam. Bir sözlə,
Bu proqramı hazırladıq, hər şey qaydasındadır. Yəni belə manual test eləmişik. İndi burada biz onu realda test eləyəcəyik. Yəni biz burada onu test eləmişik. Yəni kompüterdə simulyasiya bölməsindən birbaşa testini hazırlamışıq. Prob eləncinə. Sizə mən PSC dərslərində göstərdiyim kimi. Görürsüz, bura mən şey qoymuşam, secret qoymuşam. Parolu yazacağım. Kalibrovka açıldı. Ondan sonra getdi. Ondan sonra gelir suretler ve suretler avtoda, manualda ve home'da. Hələlik bu kadar. İnşallah işleyenden sonra ikinci videonu hazırlayacağız. Salam mühendisler. Bəhs etdiyimiz panomuz mermer kəsim salonudur. Mən hər şeyini sıfırdan özümüz istehsal edirəm. Panosunun dizaynı məhsulumuz bu buytuna qədər, yəni bu gördüyünüz hər bir şeyə qədər dizayn bizə məhsuldur. Sual verilə bilər ki, bu sanoku necə təyin etdiniz, necə sensorların yeri, enkoderlər necə olmalıdır, nə bilim, kitdə olan inverterlər, avtomatlar, PLC-lər necə seçdiniz, inputları, outputları normalda insanın ağlına yaradacaq bir suallardan biridir. Bunu necə təyin edirik? Aydın məsələdir ki, mərmər stanoklarına praktikamızda baxanda praktikamızda baxırıq ki, aydın məsələdir ki, bura istiqamətində də Y istiqamətində də metrə, məsafə mütləqdir. Eninə kəsimdə də məsafə mütləqdir. Deməli, metrə sözü varsa, yəni ölçü sözü varsa, mütləqdir ki, enkoderdən istifadə edək. Deməli, təyin elədik ki, iki ölçü var, iki ölçünün iki enkoder olmalıdır və təyin elədik ki, yerini buna təyin edək. Bu bizim Y-in motorudur. Buradan biz enkoderimizi təyin elədik. Enkoderimizi bağladıq bura. Bunlar hamısı özümüz təyin eləmişik. Y-in sonlanma sensoru təyin elədik bura. Yəni Y-in ən son duraq nöqtəsi buradır. Bura çatandan sonra özünü sıfırlasın və resetləsin. Həmçinin Z bölməsində də, Y bölməsində də bu əməliyyatlar hamısı görülüb. Z-in də enkoderi bağlanıb rayofuna. Deməli, Z-in aşağı yuxarı limit switchləri və X-in enkoderi və limit switchi, yəni induktiv sensor, sonlaması. Mən bunları qoyandan sonra bir yaxına oyunları PLC haqqında bir video çəkmişdim siz üçün və demişdim ki, birinci nədir? Birinci PLC-də proqramda birinci manual idarə etməni təyin eləmək lazımdır. Necə manual? Məsəl üçün, biz joystickləri düzdük bura. Joystickləri, məsəl üçün, bu X-dir. Məsəl üçün, çevirdə manuala. Bu, yoxsuz manualda təyinat vermişik ki, yəni manuala çevirəndə manual, home-a verəndə yəni evə, after qoyanda after. Deməli, bir çevirdik manuala. Deməli, manualda bunların hamısı işləməlidir. Yəni, bu bizim X-imizdir, bu bizim Y-imizdir. Məsəl üçün, manualda verəm irəli. Manualda verəm geri. Və geridə gəlib dinənəcək limit switchə. Yəni, biz orada blok eləmişik. Bir dəqiqə bura əlimə baxın. Yəni, bir dəqiqə bunu məcbur da versəm, keçməyəcək. Çünki bu önəmli məsələlərdir, uşaqlar. Bunları manualda mütləq limit switchlər, təyin olunmuş oxtan oca getməməyi mütləqdir ki, o proqramda işlənilməlidir. Çünki manualı doğru işləyəndən sonra avtomatik idarə etmə sistemlərində proqramda heç bir sıxıntı olmayacaq. Mənim manualda neylədik? Y-in irəli və geri məsafəsini təyin edədik. Proqramda da neylədik? Proqramda da uzaq məsafəsini, yəni stolun uzun boyunun da məsafəsinə bir dənə limit qoyduq. Qoyduq ki, 6 metr yarımdır. Məsələn, 6 metr yarımdan o özü keçə bilməz. Yəni, gəlib 6 metr yarımdan mütləq ki, yanıma aldı. Həmçinin də X-də, Y-də, Z-də hamısında mütləqdir ki, bu mütləq manual sistemləri, manual idarə etməni o qədər mükəmməl işləməlisiniz ki, avtomatik idarə etmə sistemində manual sistem nə avtomatik idarə etməyə mani olmalıdır, nə manual sistem, avtomatik idarə etmə manual sistemi. Yəni, bunlar hamısı
data bloklarla, data bloklarla hamısı hissə-hissəyə bölünür və hissə parçala və hökm elə deyilən bir prinsip var. Və bloklarda parçalayırsınız və hərəsinə ayrı-ayrılıqda yanaşırsınız. Manual blok, home bloku, auto blok və yaxud da ki analog blok və yaxud da ki çıxışlar və digərlər. Yəni o proqramda indi sizə göstərəcəm bu parçalar hökm məsələsini. Və şimdi də təyin sual verilə bilər ki, şiddə necə təyin eləyir? İndikatorları, giriş-çıxış avtomatları. Aydın məsələ ki, mühərriklərin kilovatına görə indikatorlar seçilir, nişanın kilovatına görə ana motorun indikatoru seçilir və ondan sonra dizayn artıq sizin üzərinizə bırakır, sizin təcrübənizdən asılır. Yəni siz o təcrübəniz artıq sizin işin dizaynına xəbər verir. Onun üçün də bir çox şiddətlər yığmaq, internetdən, belə deyək, təcrübə üçün digər şirkətlərə və digər mütəxəssislərin əl işlərinə baxıb təcrübə toplamaq lazım. Aydın məsələdir ki, məsəl üçün 24 volt ana bloku qoyanda, DC blok qoyanda mütləqdir ki, onun girişi və çıxışını avtomat qoyulmaq şərtdir. Girişi 220-dir, çıxışı sabit cəryan 24 volt. Mütləq girişi və çıxışı bu standartlardır. Çox, məsəl üçün, mühəndislər bunu qoymurlar, amma yanlış bir şey. Faz qorumadır, məsəl üçün faz qorumaya mütləqdə avtomat qoyulmalıdır. Çünki səhər onun təmiri babından, məsələn, qrup opşi standartı söndürmək yox, ümumiyyətlə faz qorumanın avtomatını söndürüb və onu təmir edir. Yəni, şərt deyil ki, ana avtomatı söndürmək. Yəni, lazım olan bloku söndürüb, oradan rahatca sistemi dəyişib, yenidən bərpa etmək üçün mütləq ki, işit yığılma qaydalarına da riayət eləmək lazımdır. Hal-hazırda bizim standartımız hazırdır, müştəriyə tətbiq etmişik. Xeyirli olsun. İnşallah bundan sonra digər makinalarda da, əgər qismət olarsa, digər makinalarda yığıb sizə təqdim edəcəyik. Diqqətli üçün təşəkkür edirəm, minnətdaram. Sağ olun.